Salam dəyərli izləyicilər, xoş gördük. Bugün redaksiyamıza demək Əliyev Aydın Məhəmmədoğlu gəlib. Vətəndaşın redaksiyamıza gəlmə səbəbi isə Sovet dövründə banklara qoyulan pulların bugün əllərinə ala bilməməsi, o pulların alınan məbləği də onları qani etməməsi ilə bağlıdır ki, vətəndaş bildirib ki, mən səsimi dövlətə çatdırmaq istəyirəm, aidiyyatı qurumlara çatdırmaq istəyirəm ki, bugün bir neçə əmanət banklarına mən əmanətimi etibar etdim, əmlakimi etibar etdim, pul qoydum, bir neçə bank orada sahibləri dəladuzluq etdi, onlar tutuldu, orada mənim əmlakim batdı. Amma buna baxmayaraq, digər banklarda da mənim əmanətim, pullarım var. Amma onların bugün almaq istədiyimdə həmin məbləğ bizi qani etmir. İndi bu məsələ ilə bağlı indi söhbət aparacağıq. Görək vətəndaş necə narazı qalır, bu pullar nə vaxtdan qoyulub. Bugün əmanət banklarında o batan pulları necə batıb, bu barədə özündən soruşaq vətəndaşım. Salam, xoş gördük. Sağ olun. Mən Əliyev Aydın Məhəmmədoğlu, 9-cu mikrayon da yaşayıram. Uzun müddət tikintisindən axıra kimi kondisioner zavodunda çalışmışam. Bir yerdə işləmişəm, təyinatı da getmişəm kondisioner zavoduna. Axıra kimi orada işləmişəm. Sağ olsun o vaxtı, hələ mən 3 il işlədim. 3 ildən sonra mənə 3 otaqlı ev kimi, malabı spesialist kimi, gənc mütəxəssis kimi mənə evdə verdilər. Sonra o vaxt mən çalışan vaxtı 3 evladım var idi. Hər bir evladımın adına öz maaşımdan, maaşımız da bizi qani edirdi, yaxşıydı. Hər bir evladımın adına 10 manat 50 qəpikdən o pul qordum ki, bunlar 18 yaşa çatanda bu nəsə də əldə eləsinlər, özünü bir nəhəsində bir təhsil alsınlar, bir yerə çatdırmaq üçün. Birinci, həmin 10 manat 50 qəpikdə neçə işlədim, 2006-ya kimi, o pullardan bu günə kimi bir səs səmir yoxdur. Burada bir aldandım burada, bir. İkinci aldandım, sonra gəldim, Vahid Bank yarandı, Vahid Bankın Hüseyin Ağa deyirdilər adına, bilirəm, pandemiyası yadından çıxdı. Əlimizdə olan pulları elan verirdilər, neyinirdilər, hələ yaxşı ki, bir dənəsi də bir fırıldaqçı da ortaya çıxmışdı, muncuq düzürdüm, muncuq aparır, verirdim, altada o bir adı, mən ona qoşulmadım, dedim, mənə rəsmi sənəd olsun, əlimdə 3 dənə knişka, Vahid Banka, 3 dənə knişka pul qoydum, bax, bu da orada, sonra da səs səmirdi. Çıxmadı, dedilər ki, Hüseyin Ağanı tutmuşuq, cəzalandırıb, cəzalanıbdı. Məni cəzalandı, Hüseyin Ağanı neynədirə, nə aydılar, onun mənim heç bir dəxli, nəsisi, soyuğu yoxdur. Mənə oydu ki, onun Hüseyin Ağanın əmlakı müsadirə olmalıdır, nə alıbdır, nə oldu, vətəndaşlara dəyən ziyanları, vətəndaşlara ödənməliydi. Onu heç bir qurum, nə dövlət, heç nə səs-səmir salmadı, bugünə qalıb. Mən bura gəlməkdən məqsədim, indi təqaüdçüyəm, ehtiyacım var, mən heç kimdən yardım istəmirəm. Öz halal qazandığım pulları, halallıq qoyduğum bu pullarımı tələb edirəm. Sonra bir vaxtı özəl çeklər çıxdı, mən də Qarabazardan getdim, 6 dənə özümünküdür. Qarabazara getdim, çeklər aldım, dedim ki, hər hansı bir məhsiyə qayram, təqaüdçü olaram, qocalanında, xəstələnəndə. Hər ahardan oradan mənə çatan özəl yerlərdən faiz alaram, onunla dolanaram. Ondan da mən heç bir komersiyaya qoşulmadım, heç bir dikintidə yer almadım. Bax, 35 dənə özəl çəki, 35 dənə çəki Şirvanın vaxtıydı, 39 Şirvanı olanda o vaxtı dolanaydı, 100 dolar hesablanıdı. Qarabazardan aldım ki, hansı bir məhsiyə verəm. 10 gündən sonra da bütün eşidirdim ki, müəssisələr özəlləşir. Heç birini bizim çeklərdən istifadə eləmədilər. Mən 35 dənə çekir, hər birinə 100 dolar verdim ki, bunun xeyrini görüm. İndi bundan da bir səs-səmir çıxmadı, bu öldü. Mən bunu neyinim? Aboy kimi aparım, evimdə divarıma yapışdırım. Bunu bir axırını bir desinlər, elan versinlər. Nə oldu, niyə qaldı? Bizə hər bir vətəndaşın sayına görə hər adama bir çek verilib. Bu da
dövlətdən qalan bizə əmlakdır. Bizə çatan əmlak bir dənə çekdir. Bunu da bizə çox gördülər. Bu da öldü, batdı. Ondan başqa, 93-cü ildə, 93-cü ildə elan verdilər ki, 93-cü elan verdilər ki, evdə əldə nə qədər pulunuz var, qalıbdır, gətirin, banka təhvil verin, Zbirkasiya, indiki Kapital Bankın varisi olan Kapital Bank, Kapital Bank varisidir, onu evdə qalın, sonra pul işləməyəcək. Mən də dedim, yenə bir kağıza inanıram, devlətə inanıram, əlimdə bir sənəd olsun. Mənim də o qədər imkanım yox idi, yerim də yox idi, qırda bir evdə yaşayırdım. Çox adamlar getdi, soyucu aldı, televizor aldı, evə qoydu. Mən apardım, 63 min apardım, kasiya qoydum, bu da bak, sürətlə, bu da 62.900, burada da yazılıb. Kapital Bankın İdarə Heyətinin sədri Yoldaş Allahverdiyev orada mənə məktub ünvanladım, yazıb ki, sənə çatır 12 manat pul. Mən öz-özümü güldüm, öz-özümü təhqir elədim. Bu nə deməkdir? Devalvasiya olub. Devalvasiyanı sən eləmsən, Yoldaş Allahverdiyev. Mən neyim ki, devalvasiya olub? Onun kompensasiyası anı. Mən xahiş edirəm, mənə 63 minə o vaxt neçə kilo yağ düşür, ət düşür, qiymətdən desin, mən pulumu versin. Aydın müəllim, biraz tələsməyək, sədrlə danışaq. Mən bilirəm, siz bu məsələlərdən çox gərginləşmişsiniz. Aldana gəlir. Bəli, ondan əsəbləşmişsiniz deyə ona görə biraz aqressiv danışırsınız. Amma əsəbləşmək lazım deyil. Yəni, indi siz bugün bizim redaksiyaya gəlmişsiniz ki, Doğru Xəbər Az İnformasiya Agentliyinin redaksiyasından dövlətə müraciət etmək istəyirsiniz ki, bu məsələ, mən bildiyim qədər, yəni bu tək sizdə deyil. Bu cür mən sizin kimi bir çox insanlar var ki, o dövrdə əmanət banklara pullar qoyublar, etibarı ediblər. Bugün devalvasiyada olunub, pullar da dəyişilib. O pulun məzənnəsi aşağı düşüb. Amma bu məsələ ondan irəli gəlir ki, indi siz deyirsiniz ki, yəni o vaxtın pulun dəyəri ilə bugünkü pulun dəyəri aşağı olduğuna görə sizi qane etmir. Bu məsələ də kiçik bir idarənin, təşkilatın məsələsi deyil, bu dövlətin bir məsələsidir ki, yəni mühüm bir gətirilməlidir məsələyə gündəmə ki, bu cür nə məzənniyə görə, o vaxtın o pulunun dəyərinə görə həmin o pulu bugün dəyərləşdirmək lazımdır ki, bəli. Onu verəndə insanları ən azından müəyyən qədər qan etsin. İndi də bu məsələ belə də qalıb da, yəni indi biz görürük ki, mən dedim, sizdən qarşı adəti qurumlar, bir dənə üzr istəyirəm sizdən, yəni yadımdan çıxdım, bunun 9 dənəsini də kanserli zavodunda çalışdığıma görə 9 dənəsini qoymuşam kanserli zavodunda, oradan da heç bir səs-səmir hələ yoxdur. Bu çeklər bir zamanlar, yəni belə voru desək, dəbə düşmüşdü. Bunu hər kəs alırdı, qara bazarlarda da. Alırdılar ki, sahibkarlığı etmək üçün bunu. İndi siz də o məqsədlə almışdınız da bunların hamısı. Bunlar da hamısı sizin o vaxtı kondisioner zavodunda mütəxəssis kimi işləyirdiniz. Aldığınız o maaşla, yığdığım pullar idi. Əmək haqqınla aparıb almışsınız ki, nəyəsə sahib olasınız. Amma biz görürük ki, bugün sizin bu aldığınız bu qədər, nə qədərdir burada? 35 dənə. 35 dənə buradadır, 9 dənəsində 4 dənə vermişəm kondisioner zavoduna vermişsiniz ki, orada bir səhim qoyub, orada sahib olmasınız. Nəsə də oradan 5-10 manat təqayülümə kömək olsun. Amma bugün bunlar heç bir artıq istifadəyə yararlı deyil, qalıb əlinizdə, belə düşünürsünüz. Ona görə də baxıram, öz-özümə belə necə deyim də, üzr istəyirəm, adam əsəbləşib ki, bunu aldım, neynədim, inandım, mən kağıza, sənədə inandım, heç nəyə inanmadım, dedim, sənəd olsun, əlimdə kağız olsun ki, inanım, kiməsə verim, kiməsə neynəyim, orada alım, onu satım. Mən də mütəxəssisəm, mən ticarətçi deyiləm, alıverici deyiləm. Yalnız sənədə inanan adamım, uzun müddətdə partiya komünist olmuşam, komünist kimi də bu gün elə özüm komünist olmalıdır. Aydın, doğrudan da bu məsələ həqiqətən də insana belə qəribə gəlir ki, niyə görə bəs bu çıxmalı idi, niyə görə bu
bu məsələlər bir vaxtı elə bir vəziyyətə gəlmişdi ki, hamı qaçırdı çek alsın. Ki bundan nəyəsə onun zamanı gələcək, nəyəsə bir iş görəcək. Amma bugün heç bir qurum bundan maraqlanmır. Elə doğrudan da bu heç bir şeyə yararı olmadan vətəndaşların, bir çox vətəndaşlarda bu cür çeklər istifadəsiz qaydada qalıb. Bunu aidiyyatı qurumlar nəzərə almalıdırlar. Mən düşünürəm ki, bu elə bir məsələdir ki, bu az deyil. Bu bütün dövlətlərdə, buna aid olan dövlət, bir çox dövlətlərdə biz bildiyimiz qədər bunların hamısı istifadə olundu. Bunu yararlandılar, bundan istifadə etdilər. Amma nəyə görə bizdə istifadə olunmadı? Və yaxud istifadəsi varsa, niyə görə belə yəni, üzdə görsənmir? Ki bu insanları da düşündürən bir məsələdir, mən düşünürəm. İndi Aydın bəy, yəni siz yenə də deyirəm ki, siz bununla nə etmək istəyirsiniz, hansı addımları atmaq istəyirsiniz? Hazırda mən özdə aidiyyatı qurumlara, dövlətimizə, dövlət başçısına müraciət edirəm ki, yəni ki, mən uzun müddət öyrək, bir də ki, mənim bura gəlməyimdə, öz-özümə əsəb keçirməyimdə məqsəd odur ki, 40 il bir yerdə qüsusur işləmişəm, 40 il bir yerdə 223 manat təqayüd alıram. Mənim qapıda duran polis var idi, axıran durur. Məndən 3 qat artıq təqayüd alır. 220 manat mütəxəssisə bir yerdən, turnavonu bir yerdə yazılıb gəldi. Tikintisindən axıra 2006-ya kimi çalışmışam, 223 manat təqayüd alıram. Onun təqayüdüm az olduğuna görə dedim, halal pulumu, indi deyirəm, bəlkə buradan bir işıq yolu var. Aldığınız təqayüd sizə yetirir misin? Aldığım təqayüd bizə heç nə... 3 dəfə əməliyyat olmuşam. Bir də əməliyyatına Xətai Estetik Klinikasında bütün Xətai Estetik Klinikasında 35 dəqiqə əyərimdən varikoz genişlənən əməliyyat edilirlər. 1200 manat pulu vermizdə məni qapıdan buraxmadılar. Yəni, təqayüd üçün yəni, də yəni? Mənə təqayüdüm, bir ilim təqayüdümü mən 35 dəqiqəlik varikoz genişlənən Xətai Estetik Klinikasında Məhəmməd Əfəndiyim. Məni heç qapıdan buraxmadı, oradan qohumdan tanışlanır. Oğlumla xayiş elədim, 300 manatı gətirsin, düzəltdilər ki, məni qapıdan buraxdılar. 1200 manat, 220 manat təqayüdünə gəl bunu dola. Ona görə deyirəm ki, heç mən halal qazandığım bu pulları aidiyyatı qurumlarına xayiş edirəm. Siz də o halal qazancılarınızı qoymuşsunuz ki, əmanət banklarına ki, siz də götürüb vaxtında bir şey istifadə edirsiniz. Bu vaxtıma, bu dar günüm üçün, bu əməliyyat günü üçün saxlayırdım və alaram, nəsə də xərcləyirəm. Mən heç kimlə nə yardım istəyirəm, nə kömək istəyirəm. Mən halal qazandığım puluma bir dayaq durmağı, kömək eləməli xayiş edirəm. Aydın bəy, sizə bir sual verim. Yəni, bunu tam səmimi bir sual verirəm. Bugün o gördüyümüz bu çeklərdə, əmanət banklarına qoyulan çeklərdə siz dövlətə etibar etmişsiniz, qoymuşsunuz. Bəli. Hazır ki dövlətə verin, 93-dən bu yana olmalısın. Bəli, yəni mən indi hazır ki dövlətdən danışıram. Təbii ki, biz Sovetin dövründən danışıram. Sovetin dövlətində bu 93-cü ildən, 92-ci ildən olunan çeklərdir. Mən baxıram ki, bunlar hamısı bu, eyni zamanda bu çeklər neçənci ildə dövrəyə minmişdi? Mod gedən vaxtı 93-dən bu tərəfə idi də, 93-94, yəni bu ərəfələrdə bu biraz çox maraq kəsb edirdi, bəli. 100 dollara satırdı. İndi mən sizə sualım bundan ibarətdir ki, siz dövlətə etibar edib pul vermişsiniz, əmanət etmişsiniz, amma bugün bununla qarşılaşırsınız. Dövlətə indi sizin etibarınız var yoxsa, İndi hal-hazırda mənim nəyim olsa, aparar döşəyin altında bayram, heç bir manga qoymuram. Niyə? Daha etibarınız yoxdur da belə. Bu qalıb əlimdə də, ona görə bu qorxuram da. Deyir, kör gördüyünə qorxar. Rudi apararam, pulum olsa döşəyin altında qoyar, saxlayaram. Heç inam itib deyil. Bugün ama yox. Biz bugün bir çox banklar var ki, ora pul qoyulanda, əmanət qoyulanda ora yüksək faizlər gəlir, biz bildiyimiz qədər belədir. Bir də eşitdim, üzr istəyirəm, eşitdim, axırda mətubatdan edindim ki, dövlət başçısı bəzi bankları onu strafok elədi. Strafok elədi, nə də olsa, məsələn, 30 minə qədər pulları strafok edir, ora qoyursam. Onu, axır vaxtdan onu biraz
Sığorta. Sığortalıyla, sığorta ile 30 bine kadar. Sığorta olur, o banka koyurlar, olsa dövret ona zaman etmiyor. Valla yani, bank meseleleri biraz çok... Biraz gelizdi, ona gelizdi, çok gelizdi. Bazen ben görürüm de, karşılaşırım ki banka gidip kredi götüren veya neyse bir pulu elde etmeyi isteyen insanlara o kadar senetler imzalattırırlar ki bu sığorta puludur, bu hiç izah da vermirler açığı. Yani düz de o çok senetler orada hazırlayırlar, verirler ve hamısına da imza attırırlar. Bunu bilmirəm. Ama en asas ben onu demek istedim, yani görüm siz bugün əziyet çekmişsiniz, banklara pul vermişsiniz ama bugün onu geri alabilmirsiniz. Aldığınızda sizi qane etmir. Deyirəm görüm ben yani bu səmimi sual verdim ki bugün sizin pulunuz olsa, yüksek bir pulunuz olsa bugün banklara aparıp emanet edersiniz yoksa yok. Etmezsiniz. Yani tereddüt edeyim. Bu gördüğünüzden artık korkursunuz. Korkuramızı. Korkursunuz. Aydın da bu mesele ben düşünürüm ki birçok insanların yaralı yeridir. Yani birçok insanlarda bu meseleler var. Yani o dövrde, Sovet dağılan dövründe, bir Sovetin terkibinde olduğumuz vaxta o benim hatırımda da hatta ki o pullar ki değişilende herkes elindeki olan pullarla neyse eşyalar aldılar. Yani pul ölmesin. Sonradan ise o pullar ki bank emanet banklarında olan pulları tapşırıq olundu, gösteriş verildi ki qaytarılsın vətəndaşlara. Ama çok təəssüflər olsun ki o məbləğ doğrudan da aşağı məbləğ olduğu için heç kimi qane etmədi. Hatta indi bugün de sizin kimi bir çox insanlar var. Şəxsən bizə müraciət ediblər ki belə bir məsələmiz var. Amma düzdür, ilk addım atan sizsiniz ki, redaksiya vasitəsilə siz bunu aidiyyatı qurumlara, dövlətə, eyni zamanda ictimaiyyətə çatdırmaqda ilk addım atan siz oldunuz ki, bu məsələləri gündəmə gətirmək istəyirsiniz. Yəni bu keçmişdə qoyduğumuz pullar bugün isə alanda qani etmir bizi. Eyni zamanda da bu Vahid Bank'ın məsələsini dediniz. Vahid Bank'ın məsələsində pulunuzu ala bildiniz? Yox, bunu alsam kırışkanı orada ki, saxlayınlar, nə qədər hamısı burada. Ben ne deyirlər? Bunun, yani bunun yani aydın məsələdir ki, bunun sahibini məsuliyyətə cəlb etdilər. Bəs bunun vətəndaşların puluna nə aidiyyatı var? Heç bilim. Bizdə həmişə kim cinayət görür, hansı məmur cinayət edir, aparı içəri soxurlar, vətəndaşə dəyən ziyanın heç birini o cinayətkardan indiyə kimi aldığını mən işitməmişəm. Siz bununla... Cinayətkar məmur var da. Yox, ümumiyyətcə bununla bağlı hər hansı bir quruma müraciət etdinizmi ki? Kapitan Bank'ın idarə heyətinin sədrinə məktub gəlir, durur mən məktubla müraciət edilədim. Yox, Vahid Bank'da gedir söhbələ. O vaxt da dedilər, getdi gəldi, yaxşı olacaq, tutulubdur, alırlar, veriləcək gözdə. Hara getdiniz məsələn? Elə idarə... Bankın idarə heyətinin sədri var idi, orada 8-ci kilometrdə onun oturacaq yerləri var idi. Oranı qonşularla getdim, qohumlarla neçə dəfə getdim, narahat olmayın, hamısı düzələcək, hamısı başımızın altına bugünə yastıq qoydular, yatdıq, indi oyanmışıq. Yox, narahat olmayın deyəndə, narahat olmayın, yəni pulunuzu verəcək deyiblər sizə. Verəcək, dedim, verəcək. Bəs bugünə qədər də verəcək? Bugünə günə kimi də vermirlər. Bugünə hamdəri verəcək, yaz gələr yolca bitər. Nə qədər məbləğdə pul qoymuşdunuz? Orada da bir, bunu yazılıb, məbləğlər indi hamısı burada yazılıb, bax burada. 95 min burada, 95 min neçə dəfə. Orada nə qədər klinika qoydum ki, 100 min burada, rubundan. Rubundan qoydum. Burada da bax, hər birində yazılıb da burada. Aydındır. 78 min burada. 78 min burada. Əgər onlar dedi, klinikanı saxlayın, həmin kitabçanı təbir verəcəksiniz. Təbir verəndə, sırf pul qaytaracaq. İndi bu belə görünür, yəqin ki, indi nə baxsa bu qaytarılsa, bunun da məzəlinə söyləcək də yəqin ki. Çünki o vaxtda... Onlar qalır, onların insafına bir də göylə Allah'a. Yox, təbii ki, yəni bugün siz indi fakt olaraq real deyirsiniz, neçə minə 12 manat pul aldım. 900... Yox, almadım, utandığımdan getmədim. Mənə deyir ki, hətta yəni deyir, ala bilərsiniz da. Ala bilərsiniz, dedi. Gedin, dedi. 63 manat yoxsa?
burada yazılıb ki, bu qədər pul ala bilərsən də. Dedi, şəxsiyyət vəsiqənlər, birinci əsliyinlə bir yerdə gəl, 12 manat 50 qəpik alarsınız. Mən utandığımdan oraya getmədim. Yəni 12 manata görə gedin, 10 manat deyilmiş. Oraya getməyə mən taksi pulum eləmir heç mənim. Aydındır. Aydın, digər əlavə nəsə, yəni, deyəcəyiniz varsa, bunu sağ olun, mən çatdırın, yəni. Gəldim indi bunu ictimailəşdirək, biləyək, adiyyəti qurumları oxusun. Mənim bugün gəlməkdə məqsədim oldu, biraz yaşlanmışam, xəstələnirəm, 220 manat təqaydım çatmır, nə əlaç qalıb gəldim, dedim, bəlkə burada bir şıx yol olar. Ümid edək. Çünki bu bir elə bir məsələdir ki, bu bir ümumi bir məsələdir. Adam uzun müddət bir yerdə işlər, qüsursuz işlər. Özə həmişə burada VDNX-ya kimi getmişəm, Balqaristanda işləmişəm, hansını zaman təmsil eləmişəm, VDNX-da bürünç medal almışam. Mən Allah canını sağ eləsin bizim müdür Fuad Quliyev. Baş nazir oldu, onun köməkliyi çox olubdur. Köməkliyi çox olubdur, Balqaristana göndərdi. Oradan getdim, qayıtdım gələndən sonra oğluma ev aldım, bir otaqlı ev aldım, təkrarən. Yəni ki, qiymət verdilər, mən qüsursuz işlədiyimə görə. Sovet dövründən söhbət, aydındır. Yəni, 93-ə kimidir söhbət. Aydındır, siz yəni o vaxt edirsiniz, ev aldım filan. 93-də. Aydındır, yəni siz bugün... 93-ə kimi eləmişəm, nə eləmişəm də? 93-ə qədər, 93-dən bu yana... Bu günə kimdə nə bir maşınım var, nə bir bağım var, 3 otaqlı dövlət verən ev, 3 otaqlı evdə yaşayıram. 200 neçə manat edir? 223 manat təqayüd alıram. Başqa gəlirinizdə yox? Heç bir gəlirim, bərdə də heç nə yoxdur. Burada, valla, hər şeydə günbəgün qiymətlər qalxır. Mən də bu çəkə baxıram, bir özümə baxıram, əsəbləşirəm. təbii ki, bu biraz doğrudan da ağrılıcı bir məsələdir ki, bu qədər çəkə baxırsan, yəni bunun heç bir şeyə yararı olmamağı insana təsir edir. Psixoloji mənə təsir edir. Bəli, təbii ki, yəni bu, kim olsa buna təsir edir ki, bu qədər çəkə alım, vətəndaş düşünsün ki, mən bu çəkə alıb hər hansı bir sərmayə əldə edib, iş quracam, iş görəcəm, oradan dolanışıq əldə edəcəm. Amma təəssüflər olsun ki, bugün o çəkin heç bir dəyəri yox, heç bir müəssisədə, idarədə istifadəsi yox. Ona görə də vətəndaşa təsir edir. Belə, dəyərli izləyicilər, bugün verilişimizin sonuna gəldik, çatdıq. Bugün bir daha xatırladıram ki, redaksiyamıza Əliyev Aydın Məhəmmədoğlu qoyduğu əmanət banklarına qoyduğu pulların bugünkü məzənni ilə aşağı olduğundan narazı olmağı, eyni zamanda ki, çeklər ki var, bu əmanət nə çekləri isə bu pullar, bunların heç bir istifadəyə yararı olmamağı ilə bağlı narazı olmağını bildirdi və bunu da biz redaksiya olaraq ictimaiyyətin diqqətinə çatdırdıq ki, aidiyyəti qurumlar bu barədə bir ölçü götürərlər. Təşəkkür edirik, çox sağ olun.